Salam əziz tələbələr. Mən Əyyub Nuruşov, master nömrə 1 tədris mərkəzinin informatika müəllimi. Deməli biz bu gün ümumi sınaq imtahanı 2-nin deməli informatika suallarının izahlarına baxacağıq. Gəlin başlayaq. 21-ci sualdan. 21-ci sualda bizə deyir ki, phishing hücumunun bir növü olan bu hücumu yüksək səviyyəli bir idarəçisinə hədəf alan phishing hücumudur. Bu şəxslərin çox vaxt şəbəkənin həssas sahələrinə dərin çıxışı olur. Bir dənə bu ifadəni yadda saxlasanız, dərin çıxış bunu yadda saxlasanız, məncə məntiqlə tutmaq olar. Və buna görə də uğurlu hücum qiymətli məlumatlara çıxışla nəticələnə bilər ki, dərin çıxış ifadəsindən V-link götürə bilərik, balina ovu. Ümumiyyətlə, balina harda olur? Yəni, məntiqlə götürsək, da bu, yəni, okeanlarda, sularda olur da, düzdürmü? Yəni, dərində olur da, elə bir ki, belə deyək. Elə yadda saxlaya bilərsiniz. Domain spoofingdə oradan necə yadda saxlaya bilərik? Domain spoofingdə domenə görə tuta bilərsiniz. Yəni, hansısa ki, sayt, ünvanları və s. Bu, man in the middle, burada qeyd olunub, MTM üçün ortadakı adam. Bunun ortadakı adam sözü var orada, ona görə tuta bilərsiniz. M ortada T'dir, fərqlidir. Sonra brute forcing var. Brute forcing şifrə əməliyyatlarını yoxlayır. Elə bir ki, sənin adını, soyadını bilir, müxtəlif şifrələr yazıb sənin tutaq ki, da belə deyək, mail adresi və ya başqa ünvanlara daxil olmaq istəyir. Pop-up phishing isə deməli, bu da phishing hücumunun bir növüdür ki, elə bir ki, ekrana reklam xarakterli məlumatlar yerləşdirir. Yəni, qarşıdakı şəxsi aldatmağa çalışır. Dediyim kimi, dərin çıxış sözünə görə V-link götürə bilərsiniz. Yadda saxlamaq üçün bir yoldur. Növbəti bizə deyir ki, 22-ci sualda 5 sahədən ibarət verilənlər bazası verilib. Hansı sahələri primary key, açarlı sahə təyin etmək olmaz. Yadda saxlayıq ki, açarlı sahə nədir? Açarlı sahədə elə bir ki, yazılan hər hansısa bir rəqəm, bir fin kod, nə bilim, bir ID kod ikinci dəfə təkrarlanmamalıdır. Aydın oldu. Yəni, məsəl üçün, 2-dən 14 var. O demək ki, bu açarlı sahə ola bilməz. Biz amma deyir ki, açarlı sahə olaraq təyin etmək olmaz. Çünki 2 dənə eyni kod var, elə bil ki. Gələn, açarlı sahə o deməkdir ki, orada fərqli olsun, hamısı. Aydın oldu, eyni olmasın, yəni. Bu da sahə 1-dir. Bizə deyir, təyin etmək olmaz. Yəni, 2-dən 14-ü təyin edə bilməkdir, bir dənə olmalıdır. Sahə 2-də hamısı fərqlidir. Bu heç, bu ola bilər. Sahə 3-də yenə hamısı fərqlidir, ola bilər. Sahə 4-də 2-dən 25 var, ola bilməz. Sonra sahə 5-də də 12 var, 2 dənə. Bu da ola bilməz. Bunları açar sahə təyin etmək olmaz. Doğru cavab D variantı. Yəni, açarlı sahədə təkrarlanmır məlumat. 23. Proqramlardan hansılar tətbiqi proqramlar qrupuna daxil deyil? Deməli, 1-dir. Çünki bir sistem proqramıdır. Sistem proqramı. Sonra 2 naviqasiya tətbiqidir, lüğət tərcümə tətbiqidir. Sistemin bərpası, bu da sistemdir. Verilənlər bazası, bu da tətbiqidir. Bir də 6-cı, bu da sistemdir. Doğru cavab 1, 4, 6. Yəni, bunlar tətbiqi deyil. Bunlar sistemdə elə bizə deyir ki, tətbiqi ayrı olmaz. Növbəti 24. Doğru təklifləri müəyyən edin. Hosting, saytların interneti yerləşdirmə xidməti, bu düzdür. HTTP şəbəkələri birləşdirən qurğu deyil. Ümumiyyətlə, HTTP qurğu deyil. HTTP şəbəkədə ünsiyyət dili olan protokoldur. Yəni, hipermətinlərin ötürülməsi protokolu. Belə deyirik. Ona görə bu səhvdir. FTP ümumdünya hörümçək toru www-dur. FTP failləri ötürən protokoldur. File transfer.
protokol. Dördüncü hipermetin hiperistinadları istifadə edən elektron sənədi, bu doğrudur. Beşinci SMTP protokolu. SMTP məktubları, məlumatları almır, göndərir. Yadda saxlayaq. Göndərir. Ona görə 5 səhvdir, cavab 1-4. Məktubları, yəni elektron məlumatları alan hansılardır? Bəs yadda saxlayın. Əlavə olaraq qeyd edeyim burada aşağıda. Elektron məlumatları alan bir pop-3'dür, bir də IMAP-dir. Növbəti WinM klaviatura kombinasiyası hansı funksiya? Deməli yoldaşlar, bunların hamısını bir-bir deyək. Klaviatura dilini dəyişir nə? Alt shift və ya Win spacebar. Win, yəni Windows düyməsi, space. Yəni boşluq. Pəncərələri tapşırıq panelinə yığır, bəli, doğru cavab budur. Doğru cavab budur. Yəni bu dəqiqə PDF ekran, yəni ekranda açıq pəncərə var da. WinM eləyirəm. Yığdı task var. Yəni aşağıdadır. İndi vursaq qaytar. Context menu Shift F10'dur. Shift F10. Sonra baş menü Ctrl S veya Win düyməsi veya mouse'un sol düyməsi. Mübadilə buferi, bu WinWed. Yadda saxlayaq. Sonra növbəti sual. Deməli 26-cı sual alqoritmlə bağlı bir sualdır. Bizə deyir ki, alqoritmin icrası nəticəsində A və B dəyişənlərinin müvafiq olaraq 34 və 42 qiymətlərini alması üçün 34 və 42 alması nəticəli deyir ha. Nəticə o demək, yəni A 34'dür, B də 42'dir. Çünki alqoritm nə zaman yeni qiymət alır? Bərabərliyin solunda. İndi A'nın 34 qiyməti həm də budur. Onda B neçə olur? 8. İndi B 8, yəni B'nin əvvəlki qiyməti 8 imiş. Burada 8 qoysam yerinə 3'ü 8'ə vuranda 24. Bu da 34 ise deməli bu A 10'dur. Aydındır? Bu A 10'dur. B'dəki neçə idi burada dediyi? 8. B'nin 8 qiyməti budur ha. Çünki bu əgər burada 8 almısınızsa, deməli o bu B'dir. Niyə? Çünki bərabərliyin sonunda yeni qiymət alırıq. Onda bu B neçədir? 3. Bizə də bu lazım idi. 3. İndi A 10'dur. B də 3'dür. Bizə də bunların ilkin natural qiymətlərinin hasili istəyir. 13 vuracaqsınız, cavab 30. 4 cavab variant. 27. Failin uzantısı və onun açıqlaması əsasən yanlış olan. X icra faili düzdür. AV video faili düzdür. Doc mətin faili düzdür. PPTX təqdimat düzdür. C variantı səhvdir. Çünki qrafik fail deyil. WAV səs failidir. Yadda saxlayırıq. Səs faili. 28. PowerPoint ilə bağlı yanlış fikirlər istəyir. Slayda kesit effekti transitionlandı. Bu düzdür. Yəni bir dənə PowerPoint açıb bunları deyə bilərik. Slaytları animasiya transitionla veririk. Burada transition to this slide. Təqdimatın əsasını slayt təşkil edir. Təbii ki, yəni slaytlardan ibarətdir təqdimat. İlk dəfəsində bir dənə slayt olur. PowerPoint proqramı susmaya görə normal görünüş rejimində olur. Bəli. Susmaya görə nə demək yoldaşlar? Yəni mən PowerPoint tam olarak açmışam, yəni sıfırda, elə bir ki yeni bir boş bir sənəd kimi. View tabına gərsiniz, burada normal seçilmiş olur həmişə. Normal seçilmiş olur ona görə ki, yəni belə deyək də default vəziyyət budur da bəs. Növbəti cari slayddan nümayişə başlamaq üçün Shift F5, bu da düzdür. Cari nə deməkdir? Məsələn, birinci və ya ikinci və ya üçüncü slayddan. Onu bir dənə göstərə bilərik biz. Deməli bir PowerPoint təqdimat açaq. Məsələn, mən gələm tutaq ki, 3-cü slayda. Məsəl üçün. İndi klaviaturada Shift F5 vururuq. Baxın, 3-cünü göstərdi birbaşa.
Nümayişdən çıxmaq üçün escape. Amma məsələn mən F5-i vursaydım, F5-i, onda hardan başladı? Başdan, yəni birincidən. Yadda saxlayaq. Və E variantı slide sorter. Gördüyünüz sözümdə slaydların məzmununda dəyişiklik etmək mümkündür. Bu səhvdir. Yadda saxlayın yoldaşlar. Yəni məzmunda dəyişiklik etmək nə deməkdir? Məsələn, gəlib bu yazının içindəkiləri dəyişirəm. Mətin qutusunun içindəki yazıları dəyişirəm. Bunu da normalda eləyə bilərsiniz. Bir də outline view-da eləyə bilərsiniz. Nəyisə silib, dəyişmək və s. Digərlərinin heç birinə mümkün deyil. Çünki kursor aktivləşmir. Və digər rejimlərin heç birinə mümkün deyil. Aydın oldu. Burada da şəkil kimi gəlib. O birisində də oxu rejimində vəbsə mümkün deyil. Yəni yadda saxlayırıq ki, slaydları redaktə etmək yalnız normal və outline view-dadır. Digər görünüş rejimlərlə slaydları redaktə etmək, yəni məzmunda dəyişiklik aparmaq olmaz. Gəldi 29-cu suala. 29-cu sualı ümumiyyətlə bir nümunə, bir rəqəm də qoyub, yəni göstərə bilərik nümunə olaraq. Yəni məsəl üçün mən burada x-ə qiymət verirəm, tutaq ki. Məsələn 4. İndi biz x-ə 4 verəndə bu nə olur? 4-dən 1 3, 2 üstü 3, yəni 8. İndi biz bunu belə yazmayaq. 2 üstü 3 nə deməkdir? Elə bir ki, bir dənə 1, 3 dənə 0-dır ikilik sayı sistemində. Çünki bizə ikilik də lazımdır. Bizə deyir ki, bu ədədin ikilik sayı sistemində yazılışında sıfırların sayı, birlərin sayının, sıfırların sayı ilə birlərin sayının cəmi. İndi məsəl üçün mən 4 qoydum, düzdürmü? Nə aldıq? 4 qoyanda aldıq 2 üstü 3, yəni 8. Biz bunu ikilik sayı sistemindən aldıq. 1, 3 dənə 0. İndi neçə dənə 0 var? 3 dənə 0. Neçə dənə 1 var? Bir dənə də 1. İndi bunların sayının cəmi nə olur? 3 ilə 1-in sayının cəmi nə olur? Elə 4 eləyir də. 3 dənə 0, bir dənə 1. Sayının cəmi o demək ki, yəni 4. İndi bu necə ifadə edə bilər? 4 elə x-in özüdür. 4 elə x-in özüdür. Doğru cavab Y variantı. Yəni yoldaşlar, x-in özü də elə. Yəni x-in özü qalır. Sıfırların sayını, birlərin sayını cəmi elə x-in özüdür. Doğru cavab oldu Y variantı. 30-cu sualda mən bunlarla bağlı sizə məlumat indi verəcəm. Demək olar ki, yadda saxlamaq üçün yollar da deyəcəyik. Deməli, bizə deyir, portalın tərkibində fəaliyyətin ona qoşulmuş informasiya sistemlərinin ehtiyatında dəyişikliklərdən asılı olmaması. Bax, belə yadda saxlaya bilərik. Ümumiyyətlə, asılı olmama nə deməkdir? Bu, yadda saxlayın ki, elektron hökumət portalının sərbəstlilik xüsusiyyətidir. Sərbəst. Acet, bizə səmərəli istəyir. Asılı olmama nə deməkdir? Sərbəst. O məntiqlə belə yadda saxlaya bilərsiniz. Ciddi dəyişikliklər edilmədi. Bu şeyə aiddir. Modulluq və miqyaslılıq. Modul və miqyaslılıq. Belə gedir. Sonra maliyyə məsrəfini azaltmaq. Maliyyə məsrəfini azaltmaq nə deməkdir? Məntiqlə düşünsək. Səmərəli istifadə eləməkdir, yəni bildiniz. Sən səmərəli istifadə edirsən ki, məsrəfi azaldırsan da. Sonra burada şəffaflığa görə, elə bu şəffaflıqdır. Yəni bunlar hamısı elektron hökumətin bu şeylərinə var, prinsiplərinə var. Bir də qarşılıqlı əlaqə və uzlaşma, bu da şeydir, sistemlilikdir. Sistemlilik. Bunlardan yadda saxlamaq olar. Növbəti 31. Sərt maqnit diski ilə bağlı verilmiş fikirlərdən hansı doğru deyil? Ümumiyyətlə, sərt maqnit disk hansıdır? Yəni bildiyimiz H-dır. Yəni AC-dir də. Nə yoldaşlar, sərt disklərin həm daxili növləri, da belə deyək, sistem blokunda olan növləri, həm də xarici növləri də var. Kənardan, yəni notebook və s. əlaqələndirdiyi USB yerləri var da onların. Məlumatı bunun içine yerləşdirə bilərik. Sərt maqnit disk informasiyanı uzun müddət saxlayır, bəli. Çünki xarici yaddaş qurğusudur. Xarici yaddaş qurğuları informasiyanı uzun müddət saxlayır. Sərt maqnit disklərin ölçüsü bu səhvdir.
Yada salma yoldaşlar. Bu 1,44 megabayt çox kiçik bir ölçüdür. Bu FTD-nin ölçüsüydü. Floppy disk derdik biz buna. Keçmişdə istifadə olunurdu. Sərt maqnit disklərin ölçüsü terabaytlarındandır. İndi düzdür, bəlkə də dəqiq ölçü demək olmaz hardasa. Hal-hazırda müasir dövrdə fərqli bir ölçülər ola bilər. Məsələn, 1 terabayt, 2 terabayt və ya daha çox. Sərt maqnit disk və SSD kompüterin xarici yaddaş qurusu kimi istifadə oluna bilər, düzdür. Kompüterin sərt maqnit diskinin sürəti dövr böl dəqiqə ilə ölçülür, düzdür. Sərt maqnit disk kompüterə USB portu vasitəsilə qoşulur, bu da düzdür. Çünki xarici sərt disk deyir də bizə. Onu düz verir. Xarici növləri var ki, elə qoşulur. Xarici sərt disklər. Payını göstərir, yoldaşlar, baxın. Ya bu USB hissəsi var da. Aydın o. Ya bir növ flash kart kimi elə bir kənardan qoşub istifadə edirsən, nəyisə göndərirsən, yadda yəni saxlayırsan içərisində. Doğru cavab B bəndə oldu. Ölçüsünə görə səhv idi o. Fərdi kompüterlərin növlərinə aid olmayanları seçin. Deməli, fərdi kompüterin növləri hansılardır? Stolsuz kompüterlərdir, amma bizə aid olmayan deyir. Sonra super kompüter bura aid deyil. Bu EHM-lərin elektron hesablama maşınlarının, yəni şeyinə görədir, qabalit ölçüsü və məhsullarlığına görə növləri idi. Cib kompüterləri bu fərdi kompüter növünə aiddir. Subnotebook da ora aiddir. Mainframe'dir, mini kompüterdir, bunlar aid deyil. Bunlar 2, 4, 5 dediyim kimi EHM-lərin qabarit ölçüsü və məhsullarlığına görə təsnifatı idi. Y variant. Növbəti 33. Axtarış sisteminə tətbiq edilən sorğuların kodlarını onların nəticələrinin artma ardıcıllığına görə müəyyən edir. Yoldaşlar, yadda saxlayırıq ki, axtarışda belə bir anlayış var ki, and həmişə nəticələri az göstərəndir. And elə bir ki, bilirsiniz nədir burada? And-də axtarışlarda, and-də kəsişmə kimi baxırıq. Ora birləşmə kimi. Yenə deyirəm, and ortaq olan nə demək? Yəni kəsişən. Kəsişmə. Or isə birləşmə. Birləşmə. Aydındır. And kəsişmə. Yenə deyirəm. And kəsişmə. Or isə birləşmə. Çoxluqlar üzərinə əməllərdə eyni şeydir. İndi kəsişmənin nəticəsi az olar, yoxsa birləşmənin? Təbii ki, kəsişmənin nəticəsi daha az çıxardı, yəni axtarışa görə. Ona görə də 2 dənə and var. Deməli, ən çox kəsişmə buradadır, nəticə ən az buradadır. Bizə artma deyir. Artma deyirsə, deməli, ən azdan ən çoxa gedəcəyik. Birinci C gələr. Sonra and var, bir dənə. Sonra B gələr. Sonra bir dənə or var, D və 2 dənə orun nəticəsi daha çox olardı birləşməyə görə. C, B, D, A variant. Növbəti sual, 34. Len nə deməkdir saymaq? Len A. Tapşırıq sözü. Bir də burada bir şey deyək yoldaşlar. Yadda saxlayın. Len simvolları saydığı üçün. Bax, burada dırnaqları da sayacaq. Yəni, dırnağı da sayırsınız, kənar dırnağı. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10 dənə. Hamısını sayırsınız. Len simvolları sayır. Növbəti sum. B1, B4. B1'e 2 yazılır. B4'e 7. 2'dən 7'nin cəmi 9. Çünki sum cəmləmədir. Növbəti product. A1'dən A4'ə. A1'dən A4'ə buradır. Diapazon. Product nə deməkdir? Vurma, hasil. Yalnız rəqəmləri hesablayırsınız. Yəni 1-dən 3. Yalnız. 1-dən 3-ün hasili 3 eləyir. Və indi bizə bunların içərisində max istəyir. Max da neçədir? 10. Yəni bu üçün içərisində də. Doğru cavab variant. Növbəti yoldaşlar 35-dir. Eyni zamanda bir neçə sənədin açılmış pəncərələrlə işləmək. Pəncərələr arasında keçid, onların ekranda düzülüşü. Bunların hamısı view-dadır. Yəni söhbət Word-dən gedir. İndi məsəl üçün bir dənə sənəd açaq.
Bak burada Word'da View tabında şey var. Bu Window grubunda. Arrange all new window. Yani new window'dan yeni bir pencere açabiliriz. Daha doğrusu mevcut sənədi yeni bir pəncərədə açırıq. Hətta birini aça bilərik. Da belə deyək. Bir neçə pəncərə aça bilərik. Onları ekranda arrange all vurub düzülüşlərini görə bilərik. Arrange all. Sonra burada side by side var. Yəni indi dəyişir də baxın. Məsələn bu qaydada vursaq 2 dənəsini görürük. Pəncərələrin neçəsini istəyirsiniz o qədər görə bilərsiniz. O side by side vuranda da bu qaydada 2 dənəsini göstərir. Birini bağladım. Yəni pəncərələrin düzülüşlərini falan buradan görə bilərsiniz. Windowda arrange oldu, new windowda yeni sənəddir, side by side. Pəncərələrin birindən digərinə keçid də bu şeylə də eləyə bilərsiniz. Switch windowunu. Bu da doğrudur. Yəni o da var da onunla da vurub keçid eləyə bilərik. Məsələn baxın burada bax birinciyə vursam birincini göstərir. İkinciyə vursam ikincini. Doğru cavab E variantı. Növbəti 36-cı sual. Onu da hesablayaq. Deməli bizə deyir ki, şəbəkə ilə ötürülməzdən əvvəl informasiya ilə kodlaşdırılır ki, həcm 40% azalır. Əgər ötürülmə sürəti 256,211 saniyə olarsa, failin ötürülməsi üçün 6 saniyə vaxt sərf olunur. Failin ilkin həcmi neçə kilobaytdır? Deməli yoldaşlar, failin həcmi ilk öncə böyük olub. Niyə? Çünki sonra 40% azalıb. Ki sonra gəlib sürəti və zamanı olub. İndi burada belə bir şey var ki, biz nə edirik? İlk öncə mən məsləhət görürəm ki, həcmi taparıq, failin həcmini necə tapa bilərik? Sürəti zamana vurmaqla. Yəni sürəti zamana vurmaqla həcmi tapa bilərik. Yəni 256 vurulsun 210 vurulsun 6. Burada saniyələr ixtisar gedir, qalır nə? Bit. Bu da elədir 256 208 olduğuna görə oldu 218 vur 6 bit. Bu nə oldu? Bu oldu failin həcmi. Bu oldu failin həcmi. Bizə failin həcmini bir də belə bir şey deyim. Ən sonda nə ilə istəyir? Kilobaytını. Gəlin istəyirsiniz bəri başdan çevirək. Kilobayta çevirsəm 213-ə böləcəm. Çünki bitdən kilobayta çevrilmə, yəni ölçü vahidlərinin çevrilməsinə əsasında bit, byte, kilobayt. Buradan bura 2 üstü 3, buradan bura 2 üstü 10. Ona görə 213-ə böləcəyiz. Bu bundan getdi qaldı 2 üstü 5, 32. Bunu da 6-ya vursaz elədi 192. 192 kilobayt nə oldu? Failin həcmi. Amma bir şey var ki, 40% azalıb 192 olub. Bizdən çünki ilkin həcmini istəyir. Deməli, 40% azalıbsa, onda 60%-i 192-dir. Yəni riyazi olaraq baxaq da, 100-ün 40%-i gəlibsə neçəsi qalır? 60-ı qalır. Onda 100% neçə olacaq? X. Buradan X tapırıq ki, deməli 192 vur 100 bölü 60. Bu da sıfırları ixtisar etsək. Elə bu 6 bundan getsə 32 qalır. Bunu da 10-a vursaq. Cavab 320. Doğru cavab B-dir. Yəni yenidən qeyd eləsək. Həcmi tapırıq. Sürəti zamana vurmaqla. 192 kilobayt aldıq. Kilobayt özümüz sevirdik ki, şərtdə bizdən onu tələb edir. Sonra 40% azalıbsa 60%, 192 isə 100% x-dir. Deməli ilkin həcmi 320 imiş. Növbəti suala keçsək yoldaşlar, 37-ci sual. Bizə deyir ki, deməli verilənlər bazası ilə bağlı bir sualdır. Cədvələ sınaq imtahan nəticələri verilənlər bazası cədvəli verilib. Cədvələ əsasən hansı yazılar bu şərti ödəyir? Ümumi böyükdür 70. Nə deməkdir? Yəni ümumi balı 70-dən böyük olan. Deməli budur, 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 bir də budur. Yəni 5-dən başqa digərləri. Sonra bizə bura or verib. Or nə deməkdir? Və ya. Yəni hər birini götürürsünüz. İndi bu not. Bura aiddir. Yəni not informatikaya aiddir elə bil ki. Düz orada elə bil ki yerləşməyib. Bu informatika böyükdə 18 aşağıya düşür. Amma yəni informatikaya aiddir. Yalnız
Yalnız informatikaya aiddir. İndi not informatika böyükdür 18 nə deməkdir? Yəni informatikası 18-dən kiçik bərabər olacaq. Yadda saxlayın. Onu da belə yadda saxlaya bilərsiniz ki, ümumiyyətlə bildiyimiz üstünə işarə var da, böyük kiçik bərabər. Not əgər elə bir ki, deyirsə böyük olmasın, əgər böyük olmasın deyirsə nə qalır? Kiçik ilə bərabər. Bunu belə öyrənə bilərsiniz, yəni yadda saxlaya bilərsiniz hər zaman. İndi 18-dən kiçik bərabərlər hansılardır? İnformatikası. Bu özü də olacaq. Çünki bərabərlik var. Bu və bu. Yəni 1, 3, 5. İndi bunları or verirsə nə deməkdir or? Və yadır da yəni. Götürəcəksiniz 1, 2, 3, elə hamısını 4, 5. Və ya nə deməkdir? Və ya ortaq olan deyil ha. Və ya o demək ki, biz burada məsəl üçün ikincisini də götürə bilərik. Birində olub, birində olmaya da bilər. Fərqi yoxdur. Aydın oldu. Ona görə 1-dən 5-ə qədər hamısı oldu və ya görə. Sonra end verib, xarici dili 19-dan böyük olan. 19-dan böyük olan budur. Öz olmayacaq, bir də budur. Deməli, o da elədi 1 ilə 5. Çünki bu dəfə ortaq deyir. End nə deməkdir ortaq? 1 ilə 5 ortaqdır yalnız. Növbəti 38. PowerPoint ilə bağlı bir sual yollaşlar. PowerPoint ilə bizə deyir Animation Painter nə iş görür? Animation Painter animasiyanı köçürür. Məsələn, bir dənə göstərək bunu. PowerPoint açıram. Deməli, məsəl üçün tutaq ki, burada bir animasiya verir. İndi bu animasiyasını silin bunu. Məsələn, birinci animasiya vermişəm. Preview. Bu qaydadadır. İndi mən istəyirəm ki, birincinin bu animasiyasını köçürəm bu ikinci masterlənər bir logosuna. Yəni şəkilə. Onda yoldaşlar, mən birincini seçirəm. Yəni birinci mətin qutusunu. Burada Animation Painter'i vururam. Harda oldu? Animations'da Animation Painter. Bunu vururam və gəlib bu şəkilə tətbiq edirəm. Eynisini köçürdü. Fikir verdiniz. 1, 2. Yəni animasiyanı köçürdü. Ona görə doğru cavab olur. Deməli, animasiyanın köçürülməsi animasiyalı obyektin animasiya üslubunu başqa obyektə Y variant. Növbəti 39 Word ilə bağlı bir sualdır. Bizə də lent qrupans lent da buna aiddir. Yoldaşlar, burada referans var. Oradan bəlkə tutulmalar istinadlar. Elə referans istədim. Bunu göstərək. Deməli, referans istə. Burada captions qrupu. 40-cı sual. File Explorer qovluğunda obyektlərin nizamlanması. Nizamlanma nə deməkdir? Nizamlanma, yəni belə deyək də, sıralamadır, yəni sort by, çeşidləmə. Biz nəyə görə sıralaya bilərdik? Sort by-da ölçüsünə görə, göstərəcəm, adına görə, tipinə və dəyişiklik tarixinə görə. Yəni son dəyişdirmə tarixinə görə. 1, 3, 6, 8. Yəni bunlar dediyim kimi File Explorer açırıq. File Explorer qovluq pəncərəsi içində bir növ. Burada sort by'dır. Adına, dəyişiklik tarixinə, tipinə və ölçüsünə görə. O sizin digər baxdığınız bəndlər isə məsələn content, icons, list, onlar hamısı görünüş rejimlərdir. View. Bunlar görünüşdədir. Bunlar görünüş rejimlərdir. Görünüş rejim başqadır, nizamlama başqadır. Növbəti sual 41-ci. İndi gəldik açıq tipli test tapşırıqlarına. 41-ci sualda C1 xanasına. C1-i bilmirəm, X yazıram. Bizdən bunu soruşur. İndi yoldaşlar, gəlin bu bəndlərə baxaq. Daha doğrusu A2 xanasına, B2, C2 hesablamaları. Çünki diagram nəyin əsasına qurulub? A2, C2 diapazonun əsasına qurulub diagram. Yadda saxlayın ki, dairəvi diaqramlarda saat əqrəbi prinsipi var. Yəni A2 xanasının aldığın nəticə bura aiddir. B2 də bura aiddir. C2-də isə 50%. Yəni elə bil ki, saatın 12 istiqamətindən bunları tərs fırladırıq. Yəni dairəvi diaqramda bu saat əqrəbi prinsipi var. Bunu yanında saxlayaq. İndi buna əsasən
Dedi C1 X yazırım. İndi sum nədir? Cəmləmə. A1 qoşu nöqtə C1 nə deməkdir? Yəni A1 B1 C1 diapazondur. O da 9'un üstüne 15, 24 üstəgəl X. Deməli A2 xanası nə oldu? 24 üstəgəl X. Sonra növbəti yoldaşlar. B2. B1'ə nə yazılıb? 15. A1'ə 9. 15'ten 9 çıxanda 6. 6'nın 3 bölündə 2. Üstəgəl C1 də nə idi? X. 2 üstəgəl X. Və C2 xanası B1 C1. B1 C1 buradır. Yəni 15 plus X plus 20 də var. 15 plus X plus 20. Onda elə də 35 plus X. 35 ya da X plus 35. Yəni bu qaydada. İndi aldığımız bunları, yəni hansı ki bu hesablamaları diaqrama da uyğun aparmalıyıq. Yəni 24 plus X birincidə A2 xanası 37% aiddir. 2 plus X 13% aiddir. Dedim saat əqrəbinə gedirik. 35 plus X ise bura aiddir. Yəni 50%. İndi yoldaşlar fikir versəz 37%, 13%. 37'nin 13'ün cəmini etsəlir 50 eləmir elə. Deməli iki tərəfin cəmi üçüncüyə bərabərdir. İki tərəfin cəmi üçüncüyə bərabərdir. Burada da bunları toplayıb bərabərləşdirib nəticə əldə edə bilərik. Deməli o da neçə eləyir? 26 plus 2x bərabərdir bura. X bərabər 9'a. X də nə idi bizə? Elə C1. Cavabı nə oldu? 9. Cavab 9. 42-ci suala gələk. 42-ci sualda biraz diqqətli olmaq lazım idi. Niyə? Burada yoldaşlar layoutu görüb o dəqiqə gəlib layouta aid olanları seçmək yəni doğru deyil də. Bizə deyir layout lent tabının arrange lent qrupuna aid olan əməliyyatlar. Yəni konkret sənə lent qrupunu deyir. Yəni biri var layoutun ümumi layouta aid olan demir axı bu. Layoutda arrange qrupuna aid olan. Bu da position'dır, wrap textdir. Yəni bunlar mövqedir, düzənləmələrdir. Sonra şəkillərin, fiqurların öndə geridə yerləşməsidir. Düzləndirmələrdir, qruplaşdırmadır, döndərilmədir. Bu əməliyyatlar var. İndi məsəl üçün birinciyə baxsaq, sənədin bir neçə sütuna bölünməsi. Sənədin bir neçə sütuna bölünməsi belə layoutda, page setupda kolumn sütun. Düzdür, layoutdadır. Amma lent qrupu fərqlidir. Burada page setupdadır. Bizə range istəyir. Ona görə bir getdi. Seçilmiş obyektin səhifədə hansı mövqedə yerləşdirilməsi? Bu var. Mövqedə yerləşdirilmə budur. Position, mövqe, arrange'in içindədir birinci. Seçilmiş obyektin digər obyektə nəzərən arxa planı. Bu da var yoldaşlar. Arxa plana keçmək burada backward. Send backward. Aydın oldu. Bunlar niyə aktiv deyil? Çünki bunlar ancaq şəkil, fiqur, yəni obyekt olanda aktivləşir. Komandalar. Deməli, üçüncü də bura aiddir. Abzaslar arası interval bu səhvdir. Abzas arası interval burada paragrafda dəyişə bilərik. Before, after. Amma paragrafdadır. Obyektlərin səhifə boyunca düzləndirilmələri var. Düzləndirmə aligndadır. Left, center, right, top, middle, bottom və s. Sənədə digər proqramlardan olan obyektlərin əlavə olunması. Bu səhvdir. Bu yoldaşlar OLED texnologiyasıdır. O da insertdadır. Insertda object. Yəni bura aidiyyəti yox idi. Seçilmiş obyektlərin simmetrik olaraq şaquli döndərilmə. Döndərilmə bəli var idi. Rotate. Layoutda burada rotate. Arrange'in içində. Cavab 2, 3, 5, 7. Yəni yenə deyirəm, diqqətli oluruq ki, burada arrange lent qrupu deyir. Növbəti 43-cü sual. Raster qrafikasına aid olan proqramlar. Ümumiyyətlə, raster aid olanları mən məsləhət görəm belə yadda saxlaya bilərik. Harda paint sözləri varsa, paintdir, fotodur, sonra picture'dır, aydındır mı? Bu sözlər həmişə raster proqramlara aid olub.
Çox hallarda da indi. Həmişə deməsə də çox hallarda burayda olur. Doğru cavab 1, 4 və 6. Burada bunlar üç ölçülü proqramlardır. Üç ölçü. Adobe Illustrator ise de vektör grafikasına ait. Vektör proqramlara ait. Deməli növbəti sual. Cavab oldu 1, 4, 6. 44-cü suala keçid eləyək. Bizə yoldaşlar deyir ki, e, burulmuş süd kabellər haqqında hansılar yanlışdır? Yanlışı istəyir. Yanlışı. Naqillərin burulması kabellə ötürülən faydalı siqnalları xarici və bunu düz deyir. Doğrudur, kitabda da var. Burulmuş sütun iki növü var. Ekranlaşmış, ekranlaşmamış. Bu da doğrudur. Bu kabelde informasiya elektrik siqnalları deyilir. Bu səhvdir. İşıq siqnalı ilə ötürülmə yolları yadda saxlayırıq. Fiber optik kabellər də olur. Fiber optik, optik lifli. Mərkəzi naqil və metal hörgüdən, mərkəzi naqil burada deyildi. Mərkəzi naqil koaksial kabeldəydi. Ona görə 4 də səhvdir. Burulmuş sütlərin qoşulması üçün RC45 ucluqları düzdür. O yollarsa RC45 yəni deməli RC45-ini mən sizə onu göstərəcəm. Budur bax. Hətta biz bunları evdə də görürük. Tez-tez demək olar ki, bu bunlardır, bu başlıqlardır. Bunlardır. Kabelin üstünlüyü təkrarlayıcılardan istifadə edib uzaq məsafədə. Bu da səhvdir. Niyə? Bu yadda saxlayın koaksial kabelə aiddir. Təkrarlayıcıdan istifadə etmədən uzaq məsafəyə gedən koaksial kabelə aiddir. Doğru cavab 3, 4, 6. Və sonuncu sual. Deməli 45-ci sualda bizə deyir ki, palitrada rəng saları, rəng dərinliyi. Yadda saxlayın, böyük M bərabərdir. 2 üstü kiçik N kimi baxa bilərsiniz. Böyük M palitrada rəng salardır yoldaşlar. Kiçik N isə rəng dərinliyidir. İndi məsələn, amma bir şey var. 130 2-nin qüvvətidirmi? Yox. Belə olan halda nə edəcəyik biz? 2-nin qüvvəti olmasa da hansı qüvvətlər arasında yerləşir? 7 ilə 8 arasında. Düzdürmü? Özündən böyük qüvvət götürəcəksiniz. Deməli 130-da 8 bit olacaq rəng dərinliyi. Deməli 1 oldu B. 268-də də bu da məncə qüvvət deyil. Ona görə burada da yenə 268 hansı qüvvətlər arasındadır? 2 üstü 8 ilə 9 arasındadır və olacaq nə? 9 bit. Deməli, bu da oldu C. 67-də isə 67 nədir özü? Hansı qüvvətlər arasında yerləşir? 2 üstü 6 ilə 7 arasında. Bu da olacaq 7 bit. Cavab oldu B, C, yəni 1B, 2C, 3A. Qeyd elədik. Bu da oldu yoldaşlar. Deməli bizdə 29 mart 2026-cı il tarixində olan sınavın izahı.